Gürgül rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 14 dekabr saat 11:30 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz, lakin bəzi dağlıq ərazilərdə yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin əsasən yağmursuz, lakin buludlu olacağı proqnozlaşdırılır.